Allah Quranda şikayət eləyir. Əksəruhum la yaqilun, əksəruhum la yaqilun. Onların əksəriyyəti ağılsızdır. Düşünmür, ağılları yoxdur. Allah giləylənəndə də, şikayət eləyəndə də bu səbkidə eləyir. Deyir, onların əksəriyyətinin ağlı yoxdur. Ağıllı adam xüsusiyyətləri, ağıllı adam hər gün, hər dəqiqə soruşur ki, bundan daha yaxşı ola bilərəm mən. Bundan daha yaxşı ola bilərəm mi? Rəcəb ayı bitir, ağıllı adam soruşur ki, Rəcəb ayını bundan daha yaxşı keçirdə bilərdim. Haradadır bizim ağlımız ki, biz bu işlərlə məşğul deyilik? Harada işləyir bəs bizim ağlımız? Şəhban ayı daxil olub, daha yaxşı keçən ilkindən bunu keçirdə bilərəm. Daha yaxşı ola bilərəm. Allaha daha da yaxınlaşa bilərəm. Bugünkü vəziyyətimə baxıram, bundan daha yaxşı olmaq istəyirəm. Kim bu suala gəlib çatmadısa, ağlından istifadə eləməyib. Ağıldan faydalanmayıb. Biz cəhənnəmi seçmədik, cənnətə gəldik. Buna əl çalmazlar. Biz cəhənnəmi seçmədik, cənnəti seçdik. Maşallah desinlər, sən nə ağıllı adamsan. Bunu düşmür, əlqış düşmür. Gəl hələ bir cəhənnəmi seçərdin. Harası ağıldı bunun? Ağıllı həmişə sual verir və ağıllının sualı budur. Çox möhtəşəm bir mövzudur, mənim nəzərimcə. Bu getdikcə açılsa, görəcəksiniz ki, çox möhtəşəmdir.